Suraxanı rayon polislər əsəməkdaşları tərəfindən həyata keçirilən digər bir əməliyyat zamanı fərdi yaşayış evlərindən qızıl ziynət və digər məişət əşyaları uğurlayan Şəhanə Nəbizadə saxlanılıb. Onun Hövsan və digər ərazilərdə evlərdən uğurluq etdiyi müəyyən edilib, faktlarla bağlı Suraxanı rayon polislər arasında araşdırmalar başlanılıb. Həyat evlərində, uğurluq məqsədi ilə həyat evində girmişəm. Əməlimdən peşmanım.